44 günlük vətən müharibəsində iştirak edərək Qarabağ qazisi adına layiq görülən Nurməmmədov Xaliq Yaqubovlu baxımsızlıqdan icra başçısına səsləndi. Kredit götürürəm, mən qurban ət almalı, amma Elman Məlli. Hara baxırsan, sənin Xocalına gedib mən zan qoymuşam, ey. Üç uşaq atası 37 yaşında mən gedib zan qoymuşam. Elman Məlli, sox gözünə. Kredit götürürəm, mən qurban ət almışam. Denən sənə ayı ar olsun. Söhbəti. Ölüm səni gözləyir, Elman Məlli. Bax, Xocaldan Nurməmmədov Xaliq Yaqubovlu. Bakın, Məllimin qardaşı oğlu. Səni gözləyir növbət ölüm. Özümü yox, sən öldürəcəm. Az bulmaqdan mən kredi kötü vətəli mal deyilər. Bildin? Qulaq az. Bir evə məndən maraqlanmamsan. Bir evə mənim qahmadan yollamamsan. Müharibədə olan üç uşağımı qapsa, paradox göndərməmsən. Arı olsun sənə.